Mediatur iştirakçıları ilk olarak Füzuli Rəqəmsal Yarımstansiya və İdarəetmə Mərkəzinə gəldi. Ötən ilin dekabrın 17-sində Prezident İlham Əliyev tərəfindən təməli qoyulan Füzuli Rəqəmsal Yarımstansiya və İdarəetmə Mərkəzinin inşası tamamlanmaq üzrədir. Bu rəqəmsal yarımstansiya Füzulinin bu ərazilərinə köçürülən sakinlərimizi elektrik enerjisi ilə təmin edəcək. Azərçıq tərəfindən işğaldan azad olunmuş ərazilərimizdə enerji təsərrüfatının yenidən bərpa olunması, yeni infrastrukturun reallaşdırılması ilə biz tanış olduq. Bu mediaturda deməli bizim 30-dan çox Azərbaycanın media subyektinin jurnalistləri iştirak edirlər. Bizim qəzetlərimiz, saytlarımız və televiziyalarımız. Biz gördük ki, Azərişıq qısa vaxtda qarşısına qoyduğu bu vəzifələri uğurla yerinə yetiribdi. Eşqin, nə qədər vaxtdır bu yarımstansiyanın tikintisində çalışırsınız və artıq işlər hansı mərhələdədir? Biz hardasa bir 2 aya yaxındır iş gedir burada, çalışırıq. Hardasa bir ayın yekununda kimi inşallah hər şey yekunlaşar. İnşallah ilkini biz başlamışıq tikinti işlərinə Füzuli şəhərində. Aeroportdan sonra birinci tikinti bizimdir. Noyabrın 5-nə də biz bu binanı təhvil vermək fikrindəyik inşallah. Füzuli rəqəmsal yarımstansiyası bayağı da sual verildi. Qapalı tiplidir. Rəqəmsal idarə etmə sisteminə nəzarətdə saxlanılır. Bütün məlumatlar rəqəmsal formatda alınır və ümumi platforma üzərindən idarə etməsi həyata keçirilir. Növbəti dayanacağımız Hadrut Qovşaq Yarımstansiyası rəqəmsal idarə etmə mərkəzidir. İlkin mərhələdə demək olar ki, işğaldan azad olmuş bütün ərazilərdə xüsusi dövlət əhəmiyyətli obyektlər olsun, hərbi hissələr olsun, burada quruculuq işləri ilə məşğul olan şirkətlər olsun, hamısının elektrik enerjisinin olan tələbatı təmin edilir. Xocavəndin Hadrut qəsəbəsində tikilməkdə olan bu mərkəzin təməli Prezident İlham Əliyev tərəfindən qoyulub. Çox qısa müddətdə tələsirik ki, tez tikək, tez təmir eləyək, qayıdaq yerimizə, yurdumuza, düşmənləri də Allah lənət eləsin, qovduq getir. Qarabağ Regional Elektrik Şəbəkəsini İdarə Etmə Mərkəzi Hadrutda yerləşəcək. Bu mərkəzdən Xocavənd, Cəbrayıl, Zəngilan, Kəlbəcər, Laçın, Şuşa, Qubadlı ərazilərindəki elektrik şəbəkələri idarə olunacaq. Bütün bu ərazi, territori bir cəmi xətlə qidalanırdı. Hal-hazırda elə iki xət bizə Şükürbəlidən gəlir. Üstəgəl Füzuli yarımstansiyasından, Şuşa yarımstansiyasından hamısı demək olar ki, birləşib olub artıq Qovşaq yarımstansiyası. Hadrut Qovşaq yarımstansiya və rəqəmsal idarəetmə mərkəzinin giriş hissəsi bura olacaq və gördüyünüz kimi hazırda burada tikinti işləri gedir və binadan çıxarkən ətrafda əsrarəngiz bir mənzərə müşahidə olunur. Mediaturun yekununda bu ilin may ayının 10-da ölkə başçısı tərəfindən açılışı olan Şuşa rəqəmsal idarəetmə mərkəzinin iş fəaliyyəti ilə də tanışlıq oldu. Mərkəzin üstün cəhətlərindən ibarətdir. Bizim bu mərkəz ənənəvi 3 pilləli elektrik şəbəkələrindən 2 pilləli geniş zolaqlı pillələrə keçid etmişdir. Mediatur iştirakçıları Şuşada da oldu. Şuşa bizi dumanla qarşıladı. Tək Şuşanın yox, ümumiyyətlə Qarabağın dumanlı, qaranlıq gecələri artıq Azərbaycanın rəşadətli ordusu sayəsində sona yetib. Artıq Şuşanın da Qarabağın da işıqlı, aydınlı səhərləri başlayır. Ruslan Həsənov, Urfan Əliyev, Şuşa, ASTV Xəbər.